İngiliz dilində ən çox işlədilən 3000 sözün izahına davam edirik. Conversation. Conversation söhbət deməkdir. Söhbət. Conversation söhbət deməkdir. Convert çevirmək deməkdir. Convert çevirmək. Məsələn 1000 manatı convert eləyirik dollara, eləyir 1300 dollar. Təqribən 1300 dollar eləyir. Ya pul convert eləyə bilərik ya da məsələn dininizi convert eləyə bilərsiniz ya da bilmirəm. Başqa şeylərdə dəyişmək, çevirmək deməkdir məsələn. Xristianlıqdan Müslümanlığa convert eləyə bilərsiniz və s. Convince inandırmaq deməkdir. Convince inandırmaq deməkdir. Believe believe inanmaqdır. Convince isə inandırmaq deməkdir. Cook cook bişirmək, fiil olanda bişirmək, isim olanda isə aşpaz deməkdir. Məsələn you are nice cook. Sən yaxşı aşpazsan. Cook cooking bişirmə. Bişirmə qabiliyyəti də deyə bilərsiniz. Bişirmə, bişirmə işinə də deyə bilərsiniz. Cooker, cooker isə bişirən hər cür alətə deyirlər ya da qazan ola bilər cooker məsələn. Cooker. Cooker. Belə bir şey. Cooker ya bu olur ya da cooker üstündə bişirdiyimiz alətləri də cooker deyirlər məsələn. Bu da cooker'dır. Bunun iki tane gözü var. Burada da böyle işaretler var. Bunu off edersen cook edir. Cooker yani pişirme için pişirme için olan aletler de cooker deyirler. Cookie peçeyi ne demektir? Cookie. Cool cool sıfat olarak serin demektir. Ya da serinlemek demektir. Cool. Ama cool'un bir de mənası var. Cool. Mesela English is cool. English is cool. İngiliz dili yaxşıdır yani. Süperdir. My friend Tom is cool. Dostum Tom yaxşıdır. Süperdir oğlandır. Yaxşı oğlandır. Cope with öhdəsindən gəlmək. Cope with. Öhdəsindən gəlmək. Deal within sinonimi ola bilər. Deal with sinonimi ola bilər. Copy. Kopya ya da kopyalamaq. Copy. Core. Nüvə ya da meyvənin çəkirdəyi deyə bilərik. Corner. Corner. Künc deməkdir. Corner. Correct ya doğru ya da düzeltmek. Mesela bir yazı versen desen bunu correct elə, düzelt. Correctly doğru ama zərf mənasında. Cost qiymət deməkdir, qiymət. How much does this book cost? Bu kitabın nə qədər qiyməti var? Qiyməti olmaq deməkdir cost. This book costs 10 manats. Bu kitabın 10 manat qiyməti var. Cost-un uşaqlar bir özəlliyi var. Cost keçmişdə də elə cost olur. Bunu yadınızda saxlayırsanız videonu like eləməyi unutmuşsunuz. Sağ olun, uğurlar.